Müdafiə Nazirliyi məlumat yaydı 6 noyabra qədər. Azərforum xəbər verir ki, Müdafiə Nazirinin təsdiq etdiyi 2021-ci il üçün hazırlıq planına əsasən, oktyabrın 25-dən nömrəli hərbi hissədə hərbi təlim toplanışı keçiriləcək. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, ehtiyatda olan bir qrup hərbi vəzifəlilərin cəlb olunacağı təlim toplanışında əsas məqsəd onların döyüş hazırlığının səviyyəsini, bilik və bacarıqlarını artırmaqdır. Təlimdə hərbi vəzifəlilər əvvəllər qazandıqları döyüş vərdişlərini, hərbi ixtisaslarını və təcrübələrini təkmilləşdirməklə yanaşı, ordumuzda olan müasir silahlar, hərbi texnika nümunələri ilə yaxından tanış olmaq, onların istismar qaydalarını öyrənmək imkanı əldə edəcəklər. Təlim toplanışı noyabrın 6-sına dək davam edəcək. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva oktyabrın 20-sində Zəngilan Beynəlxalq Hava Limanında tikinti işlərinin gedişi ilə tanış olublar. Yeni Avaz.com xəbər verir ki, Azvirt MMC-nin baş direktoru Kamil Əliyev dövlətimizin başçısına və 1-ci xanıma hava limanında görülən işlər barədə məlumat verdi. Bildirildi ki, uçuş və məz olağının uzunluğu 3000 metr olan hava limanında tikinti işlərinə bu ilin may ayında başlanılıb. Zəngilan Havalimanı bütün növ təyyarələri, o cümlədən ağır yük təyyarələrini qəbul etmək imkanına malik olacaq. Qeyd edək ki, rayonun coğrafi yerləşməsi və burada olan imkanlar Zəngilanı beynəlxalq nəqliyyat logistika mərkəzinə çevirmək üçün əlverişli şərait yaradır. Bundan əlavə, bu havalimanı Zəngilanın gələcək uğurlu sosial-iqtisadi inkişafında böyük rol oynayacaq. Tikinti işlərinin 2022-ci ildə tamamlanması planlaşdırılır.